Nə qədə vaxtı sevgilisiz? Deyib, bir ildir. O nə bürcüdür? Dolça. Sən nə bürcüsən? Dolça oğlanları soxan kişik olur, ha? Yəni biləsən. Vızqır elə çıxsın, geçsin, ondan səhər olmayacaq. Denən gedə bilən. Az elə denən dalından yapışacaq. Eşdirsən, denən gedə bilən, Allah xoşbəxt eləsin. Ayrılsın da oğlandan bək bir oğlan ki, sənə deyir ki, mənə məcbur evlən, ondan nə kişi olacaq, ondan sənə ər olacaq. Neysən ki onu? Ona qalmışsan, başqa oğlan yoxdur. Zaqlığı başıda yox. Az sən Allah, elə oğlanı sev ki, o da səni sevsin. Bir oğlanı evləndirirlər. Sən özünə hörmət elə, ay qız. Mənə bax, ayrıl ondan özünə bax, tula kimi düşəcək dalva, mən sənə deyirəm bu sözü. Yaxşı. Dolçalar həm şeyli olur, pıl yürü olur, yəqin pıl zat, mani zat, alifonsudur da. Hə, alifonsudur da, az onda o sən almayacaq, and ol Allaha qonu bu atasın puluna. Az vızqır deli onu. Deli onu. Yaxşı. Vızqır deli, vızqır deli.